Salam, Mehriban xanım. Mənim adım Xədicədir, bacımın adı da Nərmindir. Biz sizə anamızın xəstəliyi ilə bağlı müraciət eləmişdik. Anamız indi Türkiyədə müalicə alır. Biz anamızdan çox darıxmışıq. Çox istəyirik ki, o bizim yanımıza gəlsin. O çox ağır xəstədir. Qan xəstəliyidir. Atamız da, babamız da nə qədər məktub yazsa da, qonumlarımız da kömək edib. Amma o, biz eşitmişik ki, o çox puldur. Ona görə də o pulu düzəldə bilmirik. Mehriban xanım, çox xahiş edirik. Siz bizə kömək edəsiniz. Anamızın yanına qayıtmaqda kömək edəsiniz bizə. Biz inanırıq ki, siz bizə kömək edəcəksiniz.